Berk Glukoza teklif edir. Ya nereden gelin diyende ki, merhaba, ben dünün pazarlık edemedim. Ha bugün tezden nereden yazmışsan spesifiki. Dünün anancil gelmişti. Ha dünün ben pazarlığım getirdi anancil'e de. Ha yaşşı işte. Kardeşin de gelmişti. Müfteyyen kardeşin. Değil ama oku buzlu gözde işine kalmamıştı. Neyse. Ha yazmış. Ha. Abim ne yazdım tebrik ederim tamam. Salam Layram. Salam. Salam olsun elimizin güzel evladına. Teşekkür ederim. Hatırlarsansa güzel hanım, ben sizden dünen 1 manat 60 qəpiyə purjunlu makaron almıştım. Hatırlarsınız? Bəli, bəli, hatırlayıram. Bəli. Onu apardım eve. Bilirsiniz ki, hayat yoldaşım benim her şeyimdir, canımdır, ne gözümdür. Size de öyle hoşbəxtlik arzulayıram. Teşekkürler. Verdim makaronu. Köhnə kəşfiyyatçı olub benim hanım, çok müşahidəçidir. Makaronu açarken purcunlu, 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 purcunlu. Arada 28 ədəd düz makaron aşkar edib. Bəli. Purcunlu makaronun içinde düz makaron ne gəzir? Xahiş edirəm. Buyurun, 28 ədəd 100 makaronunuzu təhvil alın. Deməli hesaplamışam, kalkulyator hesaplamalarıma göre, ilk hesaplamama göre 6 qəpik nə qədərsə edir. 6, 13, 3, 3, 3, 3. Yəni o nə qədərsə ehtiyac deyil. Onu mən ürək açıqlığımdan, xeyirxahlığımdan bağışlayıram marketinizə. Halal xoşunuz. Amma 6 qəpikimi diri olarak istəyirəm. Mən özür istəyirəm. O, yəni imkan varsa bunların o ədəbəsin verərsin de bana. Qoca tən burada bir spor məsələ var. Bunların bir sporu qutarsın sonra sən ədəbəni verir. Ama tələsirəm, imkan olsaydı. İndi onu siz nə almışsınız beyninizdə vardı. Deyəməzsiniz xanım bir dən tez bazar vursun, mən çəki ötüb gələrdim. O necə şəhvədə vurmalıdır. Tam balanıdır. Ha, bala söhbət deyil, sən kimi can deyilsin. Yəni əl basın, vursun, gətir verəcəm, ədəbəni. Nə baxırsınız üzünə? Hesablayın da. Müəllim, ola bilsin içinə bir neçə də makaron düşüb. Axı mən bunu necə dəyişə bilərəm? Baxın. Salam mələk, necəsin müəllim? Qara pişik kimi yox ki, mən nə vaxt gəldim mənim qabağımdasın ha. Yəni şey, indi makaron düşüb dedi, kilonu almışsan, indi purjunu almışsan, sən düzdə uzun düşüb. Laf belə öyle kəpər əhəli düşüb, mən babuska düşüb, mən samaryot düşüb, mən paroq düşüb. Makaron güzel, küçük küçüktü. Yüz üstünden ne ayıptı. Yani 7-8 kilometre sen yani bu makaronu kaytarmak için gelmişsin. Yaxşı edirəm, problemin var. Sen zaten edin, makaronu zaten alt edin, sen öyle var. Sağ ol, özür istəyəm. Ne imkan vardı bu jilibomu aldamaz. Nedir o? Jilibom, açsan ağzına, çeynirsen, çeynirsen, su udursan.
O işlərə bu harlanmış ayaqqabı şotkası. Baxır, onun saçına baxın. Biz halal zəhmətimizlə dolanıb burada 6 qəpik üçün gəldik. Ya, o, o, sən gelib onu ağzı vatan çiğneyən vaxtındır. Özün çiğnirsən? Hə, özüm mənim. Maşinlərə baxa-baxa orada atıram ağzına çiğnirəm, vaxt geçsin. Əh, başqa şey tapat da. Neyse, qoy qatın orada. Sən can tez eləyək, qoyar bakayım. Tez eləyək. Əliniz uzun çıxmaya, bax. Hayır. Sizi çox gözləməliyəm mən. Görürüm, matınız, qutunuz quruyub. Bir daha başdan izah edirəm, vaxtımı alırsınız. Purjunlu makaronlarınızın kilosu 1 manat 60 qəpikdir. Səhv yoxdur ki? Xeyr, müəllim. Mən onu halal pulumla, zəhmətimlə almışam. Aparmışam xanımım, onun içərisində o paketə, o bağlamaya aid olmayan düz makaronlar aşkar edib. Onların isə dənələri 28 ədəddir. Çəkisi 47 qramdır. Onlar onun içində nə gəzir sualını hələ vermirəm. Ümumi olaraq 6 qəpik. 13 nə qədərsə ziyandayam. Əgər inanmayırsınızsa, mənim alim dostum var. Bu gün sabah dərəcə alacaqdır. Onunla da bərabər oturub 2 sahada yaxın vaxt itkisi aparmışıq və onun hesablamalarına görə riyaziyyatçıdır. O da eyni rəqəmi aldı. 6 qəpik nə qədərsə. Alimi də qatmışsan da bu işə. Alimi də avar eləmişsən də. İcazə verin, sizə bir məsləhət verin. Meditasiya yazırsınız. Axtarış sistemində çıxır. Baxın, öyrənin. Əsəbləşdiyiniz zaman dərinə nəfəs alırıq, meşədəyik. Çay axır, ayaqlarımız suyun içindədir. Balıqlar keçir. Bəs salam, rahatam. Bir dəyə sənə çayda boğazama dedir, işinlə məşğul dedir. Həsəbdən oynama. Vay be, sənin bayaqdan gözlərin makarona, makaron şeydir, alimi qatıq otağa, şey hesab deyir. İki kişi sənə, olamadı ki. Səs hardan gəlir, mən başa düşmədim. Məlim. Həm yürüsürəm cənə. Hayır. Nədir? Yəni, oraya başlıyordum. Bu, bayaqdan orada maşınlar signal deyir falan. Bir dənə bunu çəkin əllə elə, mən gedim də. Ha, maşınlar signal deyir, git də. Gedən verəm, axı, deyirəm, birdən çəkidə götürərsiniz, kiməcə verərsiniz. Ver, duruyor. Həmişə sənə verirəm. Bildim, nə bildim. Verirəm, deyir nə? Adam bala, sən də bu tərəfdən sən bunu, sən bu tərəfdən, yəkə oğlan sənə. Ədəvəyə, ədəvəyə. Dedim, verirəm də. Zəhləniz tökülsün, başımız getdi, biz burada alış-veriş edək. Alış-veriş edirsən sən, bir dənə makaron alıb, 4 gündən sonra gəlirəcəm, hə? Düz makaron olubdur. 4 gün deyil, dünəndir. Ay xanım, düz, sən burada bax. Nə ziyana düşürsən? 6 qəpik. Yəni, nə ziyanıdır ki sən bu? Yəni, nə ziyan görə bilərsən ki, bay atanı, bay. Sən əgər ziyana düşsən, qohum əqrabanızdan, yəni biz sana kömək eləsinlə, bir qalxasan, ha sən bir. Deyir, qudurasan ey qurbağa, başlayasan insan tutmağa. Mən artıq 6 qəpikin üzərinə 34 qəpikdə halal zəhmətimlə qoyaram. Bir zavod çörəyi alıb, onu mən bir həftə yeyərəm həyat yoldaşım və evlatlarımla. Hə, onu qoysan, sən o 6 qəpikin üstünə edin hələ. Bir 75 min dollar da qoy, bir dənə Range Rover də ala bilərsən. 2016-nı, 2017-ni. Meditasiya yazırsınız, çıxır. Dərindən nəfəs, buludların üzərindəyəm. Hava çox sərindir. Türk Hava Yolları keçdi. Çox rahatam. Hər şeyin öz yeri var. Hər şeyin öz yeri var. Elə qutartışsın gəlsin də. Aç. Hansın sən? Fıstıq yiyirəm. Lan mən? Hər üstündə nə yiyirsən? Bunun sən necə, haraysa bu divara azada vurmaq lazımdır. Belə sınmır da, bölünmür. Divara mı ama? Divara mı? Yox. Ama sizə halal olsun. Bəyəndim sizi, deşik açmağı da yadından çıxart. Sənə gələn maaşda bir dənə jelibon hədiyə edəcəm. Divar qırmızı kərpiclə. Çox gülmək olur. Götürüm, fıstaşqanı çiğnimə. Yox, bəkə, təpəmdə qırasan. Yox, o təpədə alınmayacaq. O sasuyun içində itəcək, balaca-balacadır. Bağışlayın, müəllimə. Bu 28 makarona görə heç nə eləyə bilmərəm. Gərək müstəcəm müəllim gəlsin. Sizə kömək eləmək üçün. Gəlsin də. Sizin 6 qəpiyimizi o qaytaraq. Çünki kompüterə vurulub artıq, yəni mən onu geri kasladım. Bir dəqiqə də. Mal sizin əlinizdədir? Alam makaronu. Alam makaronu. Alam əbiz onu. Bə. 6 qəpik də verir. Bəli, məllim, 6 qəpik də. Ola. 2 manat. Ala. Elə bir ki, aldım. Elə bir günə ki, aldım. Yalla. Təşəkkür edin, bunu da qaytarmayayım deyirsiniz. Yox, qaytarmayayım. Git, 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 baxma da 28 dənə makarondur. Qonaq, yığ nəvələrdir başına. Mən sizin kimi haranlamış biri deyiləm ki, yedim pulumu, orada-burada xəstəyim, qarnımı şişirdim. Qarnımızı otarmadık biz. Mən biləm, siz qarnınızı şişirdən də sizin
yoldaşınızla ballarınız evdə su bitirlər. Narahat olma, mən elə kişilərdən ki, özü yəndə sonra evə də belə paket elətdirirəm. Var pul, kaç deyirik. Ondansa gedin bir 3 manat verin, şotkanınızı qıxtırın. Yedirdən, şotkanı qıxtırın, yerişinə bak, yerişinə. Anam. Bu da mı? Vur bir dən ADV-m verirəm. ADV-dən nə qədər pul tutarsın? Köməliyim. Yox, ADV-dən nə qədər pul tutarsın sən? Həmin də ADV vurur da, nəmə 60 qəpi yorur, 70 qəpi yorur. Al, elə bir ki, 60 qəpi tutdun. Elə bir ki, tutdun onu. Sən yal, getdik. Onda buna heç nə, sağ ol. Onda ADV-nin çəkinə bax götürüm. Ha, mən pulumu niyə vermirsən? Mənə bir sən nağla salmısan? Bütün immunitetim düşüb əsəbdən hirslən. İmmunitetin düşür. Berk glukoza. İç immunitetin yüksəlsin. Abi, tək immunitetim döyürü. Mən əsəbdən stresdən bədənimdə bütün vitaminlər ölür. Həkim deyir ki, səndə vitamin C çatmır. Berk glukoza. İç vitamin C. Mən sənin immunitetini fikirləşirəm, vitamin C-ni fikirləşirəm. Bir dəfə də sən mənə fikirləş. Bir dəfə sən mənə bax bir də. Mən pulumu ilə vaxt versən. 29-u. 29-u? Hə. Şey, danışıyorum. Öptüm. Sağ ol. Yani mən bundan soru soruyorum. Hansı ayın 29? Şey. Kıyas! Radardır, hə? Aha, Arazın maşını. Yanında kimdir? Deyən görümə. Bu nə vaxt olub? Ayın 16-sı. Aha. Deməli, bu alçaq mənə deyir ki, qanım it qanındadır, məni yıxma. Qoy gecəyə kimi işdə qalın, müdür görsün ki, mən yaxşı işçiyəm. Araz, səni o Bakı Qopa yolunda nə azarın vardı, hə? Səni elə həmin yolun kala kötürü yerində bastırım elə. Deyən, sən gəlirəm qardaşıma. Deyən, boşanıram mən. Sö! Hanı telefon? Hanı telefonu? Сволочь! А, Володя. Папаша, не то. Не то. А. Братвар. Садись. Шестись. Садись. Арахта. Свинья. Подлез. Сен уже. Məni üzə verin çayır. Nə? Çervi. Nədir? Çervi nədir? Əsəblərimdən olmuşdur. Dur, çalışın, əsəblərimdə geçsin. Ha, sən belə qudurmusan. Pulumdan başıma tükəkdir, televizor aldır, qızının kreditini lambaqda, qardaşı bağlasın. Sən belə qudurmusan, sən mənim bacımı zəmin-zəmin-zəmin-zəmin, mazəmin-zəmin. Mazarat-di? Oğuzum, sən mənim bacımı dəyişirsən. Sən, sübut elə. Sübut, elə sübut yox ha. Kimsə görüb, marketdən bazarlıq edib, elə yox. Dəs qanalli, bildiğin də məsəl üçün, rayona gedəndə radarda düşmüşsən. Sən böyründə də bir dənə qız, belə başqadır yaxala! Radar xoç. Mənim bacım bütün yayı. Dün Leta sənə yalvardı ki, məni bir də Qubaya apar. Sən dedin, yox, peridokum dağılacaq. Quba yolunda peridok sadırı, sadırı şey, oğuşum dağılır. Hə? Amma qızla gedirsən dağılmır. Danış da. Sənin peridoku.
Söhbət eləmək lazımdır. Özün dağıdasın. Bir de, söhbət eləmək lazımdır. Komni, cüsudur. Bir de, cüsudur. Mən sənin bacını sevirəm. Mən ona, yani o bundan nəsə bir anlaşılmamazdır. Təzə bir şey. Təzə bir şey çıxarayım. Təzə bir şey məni, Sən dayanacaq. Расправляйся, расад. Мене овундур. Мене овундур. Дай мне это все. Бану килди, не даю. Да, сама билим да вах, да. Билим да вах. Сен гюзе, сен гюзе. Гюздеем, мене тошту, тоштурус. Яхш. Биде, мэр ба, там патрыли ясыз койма. Саза, патрыли ясыз койма. Тоттима, тоттима. Да. Ара, а гел бир дега. Буна дайы, кеше кишидар сен ене кенгуру кюмы турламысын бир-бирбиз үстіне. Утанмурсуз, аксакал бирмурсуз, ахбирсе бирмурсуз. Тұр да. Buna da Tom Jerry'nin yeni sezonunu çekirsiniz ha. Utanmırsınız siz. Hele buna bak. Kızım bu ne bir fasonda ha? Bu ne de kalat giymişsen o Tom Jerry'de o arvat var ya. Ancak ayaklarının o şapitlerini gösterirler. En şükürler. Thomas! Thomas! We got a horse passing the governor. Sen haberin var onu okşuysan. Ata! Ata! Ben boşanırım. Sio! Ben gidiyorum dede evine. Sio. Besti. Razruşit. Tamam. Ha. Paşa. Ben sana dedim ama bunu deme bunu. Dememişim, dememişim. Rast ki gelmişsin. Senin bu kudurttuğun, bu sivinle, bu padles. Bu padles kürekenin. Gör ne hakkalardır, buyur. Ne var, ne var İsmail'im? İsmail'im, Kuba yolunda radara düşüp Kuba yolunda. Yanındakına bak. Yanındakına bak. Serdar, sen yakışı kişisin. Özle bak. Mən də çalışdım sənin kimi kişi olmama olan mən. Bilir. Oldu mu belə, biraz belə? Ayrıq bir sən. Bir sən nə var? Mən sənə layiq kürəkən deyiləm. Mən sırf gedirəm. Ev zaten heç mənə lazımdır. Bir dənə verir, götürür, gedirəm. Boşanırıq. Mən də boşanırım. Mən də boşanırım. Mən boşanırım. Mən boşanırım. Onsuz da bugün qərar o idi. Boş. Sö, çamadanları götür. Mən də boşanırım. Sö, evi, hər şeyi ortadan dazireli. Zardel bölünəcək. Sənin məhkəmələrdə mən şühidim səndən. Bitmə, qutarma. Sən davam, pa. Etən getdi. Ha, qulaq. Etən ekan et. Hala, sən qulaq et da. At, ova bilmirəm, hörmət qoy da kişilə. Nədir bu şişi götürmüsən, gəlmirsən bura? Sən demədim ki, o şiş çatmır, get bir, iki, üç səndə şiş al, ətləri gəlirəm indi. Ola. Sən Moskovada keyf edəyən də, oğlum. Mən bu qızı çıxartmadığım evlilik proqramı qalmayıb, sənə xəbərim var ondan, ha? 41 yaşında qızı ərə vermə, bilsən nə demək? Deyilir ki, bezin qalxan gecə, gəlib o pulunu, bax, bezin vururlar, ha? Bax, onunla eyni şeydir. Nə bilmək olar, gezinən niyə üstünə düşmüşsünüz? Bəlkə indi bu adam evinə pul qazanmaq üçün Qubada... Nə bilim, adam gətirilmiş, nə bilim, ya merməyvə gətirilmiş satmağa. Bəlkə bu Bakı Quba işləyir, niyə ancaq pis deyə gedirsiz axı? Pus, pus duras qaca düşdü onun burda. Nədər? Desin bir şey dər. Hə? Demir axı. Dədəm düz deyir. Deyir də bir şey. Düz deyir, bəs niyə danışmırsan? Mən Bakı Quba yolunda taksi işləyirəm. Hə, də, taksi işləyirsən də, o nə var ki burda? Adam yatırsan. Olar elə. Olmuyor mu ki? Füsü. Füsü, niyə də olmasın? Elədir, mən ailəmi dolandırmaq üçün, mən gecə gündüz, mən burdan gəlirəm, avtovağzaldan, mən hala, mən müştəri götürürəm, gedirəm, düşündürəm, oradan buna, mən onu xəyanət edərəm, sən bilirsən, mən Tom Jerry'nin xəstəsi olmuşam, mən Tom Jerry'nin arvadı gördüm, dedim ki, elə bir arvad axtarıb tam alacaq və gördüm sən qızı, dedim ki, bu odur, bu mutiqləşik bir arvad, mən almışam, mən onu sevirəm. Sevirəm, mən onu sevirəm. Ya onu da, bax, tanım bu başanmaq, başanmaqdan. Sən də yeri şişivi getir, yeri çavabı sən, yeri. Çıf, yeri. Yeri, yeri bir dənə sən toyuq başı kəsməm, sən elə... Bu axırıncı da, fədo. Tax, buna bax, buna bax, o bir də şişivi, mən gör qızı kimi verir, buna bax. Götürəyim. Ay, yekə kişisən, ağ. Kələ kimi arxaya şırlaq atırsan. Çıx bir dəqiqə çona. Hər bu, gör. Vay da. Ya kuzum. Olaz. Bak. Ben de cavan olmuşum.
Gedirsən rayona, nə bilim, istirahat edirsən, qayıdırsan, nə oldu, nə olmadı, bir dan atla, bir daş üstə. Mən bir də səndən belə şey görəm. Ah, bax, dədəmi görür haqqı deyirəm. Səndən başqa özür danışacam. Özür danışırsan. Mən bunu sənə söz kimi deyirəm, ha, bir bayıldan gidin. Yəni, söz gəlsidir. Yəni, ora bilsin gözümü qan tuta. Gəlim səni də öldürəm, özümü də öldürəm. Ama... Ha. Yenə bir valideyn kimi söz kimi deyirəm sənə. Hə, söz gəlsənə, əbəsən. Amma bunu deməliyəm. Şimdi o. Bu lap əl oldu. Salamlayıram kızım. Necəsən? Hoş gəlmisiniz. Mənim adımdan Topmarket rəhbərinə dərin təşəkkürümü bildir. Bu boyda şey hədiyə. Özüm də sevinirəm, nəvəm də sevinəcək. Sağ ol, təşəkkür edin. Müəllim, siz səhv başa düşmüşsünüz. Bir Predo bez alana biri hədiyədir. Biri pullandı? Bəli. Onda səni şikayət edəcəm. Çünki bura qeyd olunur, harasa qeyd olunmalıdır. Müəllim, hər dəfə məni şikayət edirsinizsə, niyə Topmarket seçirsiniz bəs? Çünki Topmarket Sumqayıtımızın gözüdür bir. İkincisi çox qəşəng, çox təmizdir. Bütün məhsulları da halaldır. Amma dəxli yoxdur. Mən bugün ödəniş etməyəcəyim. Mən almaq hüququmdan yox, hədiyə almaq hüququmdan istifadə edirəm. Ay müəllim, ay müəllim, müəllim olmaz. Ol. Gedin, verin məhkəməyə. Müəllim, hara gedirsiniz? Anadur, anadur. İşdirsən məni. Bilsən nə yazıb əncə? Əncə yazıb ki, darıxır. Darıxır, darıxır. Darıxırsa, patqan başına açıb, kərvan başını açıb bıraxır. Mən bir şey başa düşə bilmirəm ki, biz kəbinli arvad olmuşuq bura. Bu təzə gəlinlər kimi darıxır, sırası bizə zəng vurur. Axı, belə olmaz axı. Onun yanındakı xanım var, görür misiniz? Nə qədər ona pul xərcləyir, amma bizə çatanda vuruyur. Mən bu manistan heç başımı açmadı. Ha, birincisi o manistdir, o əncə manistdir, əncə. Hələ bir dənə kərələr var onda. Ha, biraz bu şəxsiyyətini sındır da. Şəxsiyyətin sınmazsa olmayacaq, ha, biraz patxodun olsun ya. Ha, bu məlisə düşbəkdən ötürür. Manistlar hasardan tullanır. Qardaşın nə fikirləşir? Arvadın qızıllarıdır. Hı? Göstərəcəm ona ki, əvladım benim, vəziyyət pisdir. Mən varsa 10 min verin sonra qızılları satıb qaytararam. Amma onun ürəyi ağrıyacaq. Mən tanıyıram da başqa adamdır o. Bir az sınsan, bir özü sındırsan. Əlindən zatdan öpsən tanıyacaqsan o adı. Başqa aləmdə ürəyi ağrıyacaq deyəcək qızılları satmağa. Gələ bu 10 min, 10 min də götürən kimi 8 min qoyuram ölçümə. Kim də verəm bazımın barlarını aparxana demək idi oldu. Gəl. Mən sizə bir şey deyim. Mozart, Mozart demişdi ki, sənəti elə sev ki, sən öldükdən sonra sənət səni yaşatsın. Bəyirmə, bəyirmə. Mozart deyib, göründü Aşıq Namiq nə deyib. Nə deyib? Aşıq Namiq deyib ki, nə qədər canın soludur, 2-3 dənə bağ evi deyir, sezonda yayda 3500 manatdan verərin deyə. Aydın 10-11 min varın deyə. Yaşayışa bax. O yaxşı deyib, bu yaxşı deyib. Aşıq Namiq deyib bunu. Gəl, qutar. Şərəm gözdən, şərəm gözdən. Normal deyib məncə amma. Ay! Bu, qalacağınız məlum. Necəsə, Aflatın müəllim? Belə dostluq olmaz. Salam, Mələk bacım, necəsə? Ha, belə, bacım səndən inciyir. Dur! Mən də səndən incimişəm, bəs mən bu bağa nə yetişdirmişəm? Mən bu basenin nə yetişdirmişəm? Mən bunların hamısını sizə görə eləmişəm ki, gəlin, siz gəlin burada qəşək, oxuyun, eləyin, mən də çörəyim yiyim də, bu baseni sağa görə. Möhtəşəm insansınız, Aflatın müəllim. İnanın, sizin haqqınızda nağıllar yazılmalıdır, dastanlar yazılmalıdır, tədris məktəblərində inanın, bütün uşaqlar sizinlə bir balaca, yəni sizlə... Və ver yesin, ver yesin. Öyrənməlidirlər sizdən. Hə, ver yesin. İnanın, sizin haqqınızda deyirəm, yəni tədris kitablarında yazılmalıdır. Gəlin, saxlayın, saxlayın, onu görədir. Eksən. Ha, gəlin, oturam, musiqisilərə bax, ona bax, onun ağzını şeyinə kimi alıb vermişəm, demişəm, neçədir? Ağzını şeyinə? Coşkun, ne sen deyip ki, ben 25 maç ver, ağzıma verip bilmezsem bir şey alayım. Bilmem ne dur. Ha, üştürü deyirsin. Hadi bilmem ne. Ha, arada onu file o. Çok balanda paslanır o. Vika maya ne dediyse ben onu eriyorum. Ben basını neyirem. Ben yemiş ben de Vika değil, ben teşkil ederim. Gelin, kaşay. Yayın, çayın, rönşelenayın, güleyin. Birbirimizin kadrını bileyin. Ləyindən, ləyindən nə var? Vasa dönəm bir dənə. Əylənəyin. Əylənəyin, vaha! Gözəl. Məndən istifadə edin, mən bunu nəyə qazanım, vaha.
hanım deyib, hanım deyib. İndi biz deyəcəksə, bizə də bir də götür. Hazırlaşmışam amma yellənəyin. Hara yellənəyə? Abi bizim yellənən vaxtımızdır. Bak görürsən, deyəm adi 5-6 hərfli sözdür deyəmişsən, götür. Deyirəm əflat mənim, bu yəni həmişə olacaqsa biz də gedək. Axtaraq, tapaq da o ayınla olan varsa, ayın baş da var məsəl üçün də. Bəlkə də indi istifadə olunub hardasa, amma ayın. Hə, harada qalmışdıq? Ayın baş, bilmirəm, gedər getməz. Nəsə, əbir oxuyun da, gec gəlmişsiniz, oxuyun da. Gözləşəyin məsəl üçün də. Nə gözləşəyin? Ayın da gözləşəyin. Ayın, o qutardı, o bəyək, o istisdir, onun istisdir. Eybə, qısmət. Oxuyun görəyim, oxuyun görəyim. Ə, məndən istifadə edin. Mən bunu nə qazarım, mən bunu nə qazarım. Təklifi heç kim eləmir, əflatın müəllim eləyir. Ə, mən somurunu, fəxr edim, qürürdüm. Bəli, mən bir yer tapmışam keşlə tərəfdə, qəşəng bir bir sotun içində yarı tikili var. İstəyirəm ki, siz bizə dəstək olsanız oranı tamamlayaq. Və orada klasikanı, dünya musiqisini, Beethovenlə, Mozartdan, şagirdlərimizi yəni musiqi təhsili ilə böyütməyi yəqin ki mən dinləyirsiniz. Yəni bu çox böyük bir iş olardı. Yəqin ki bizə dəstək olardı. Bunu oxumadınız. Əbrəm siz yəni yemək yeyəndə o dedi somurun, somurun dalıcı siz yemək yeyən arifada müəllimi yaxşı bir çıxış oldu. Bilmirəm eşitdiniz. Mən təkrar edə bilərəm. Bəli. Mən yəni məktəb qulaq as, dinlə də. Bax, mənim Baybəş prospektində mənim orada mebel salonlarım var. Buyur. Bax, onun 3-4-ü avantqarddır. Mən nəsə görürüm, klassika nəsə belə bir şeydir. Laf mən deyim, gətirsinlər, İtaliyadan zadım, klassika mebeli belə düşsünlər ora. Verim sağ orada satış müdürü. Ha, məndən istifadə edin, məni gəmirin. Ha, pul var, ala məndən, mən nə vaxt istifadə edin, mən bunu nə eləm, bunları ben... Sən bir yerə, vika bir yerə qədər. Bəli, bəli. Sadəcə bir şey demək istəyirəm, əflat mənim deyim, yəqin ki, bu rəsmi istədim, bədii hissəyə keçəcəyik, yaxşı musiqilər hazırlamışıq. Sadəcə bir şey deyim, balaca bir problem var, yəni görün vəziyyət nə yerə gəlib ki, mən heç vaxt problem dilə gətirməmişəm də. Adam utanır da deməyə. Oxu da, bunu oxu da, nə deyir bu? Nə problem, nə problem, deyin görə. İstəyirəm, bir az dirəmişik ailəvi. O 10.000 manat pul lazımdır, amma yəni qaçıra bilməsəm də yəni istəyirsə yəni qızıllar da zalıq qala bilər. Həyat yoldaşımın qızıllarıdır. Yəni 10.000 manat. Sən öl, sən öl. Yəni işləyib qaytaracaq. Borç kimi. Sadiq. Vika burada deyin, səbəz sözlər demir. Səndən incidim. Səndən çox incidim. A, sən gəlirsən mə, qızınla, məndən nə vaxt istifadə edirsən mə? Ha? Mən sadəcə səni buradan iti qovan kimi qovardım bu hərəkətdən. Bəsdə çörəkdəyik, süfrədəyik, bağdayıq, mən basın sizə götürmüşəm. Hörmətli olar, hörmətli olar. O həll olunlar, o həll olunlar, oxuyun görək. Can, öpürəm, öpürəm çox sağ olun. Başı 10.000 də, 10.000. Bəli. Qızıl, oxuyun görək. Can, öpürəm, gördü, ürək, ürək, çövrək ürək. Buyur, başla. Gözəl qardaşımıza, gözəl insan, gözəl qəlbli. Bəli. Gözəl qəlbli. Şir ürəkli bizim Əflatun müəllimə eşq olsun deyirəm. O xeyirxah işlər görəm. Böyük xeyirxah işlər. Yurdum yuvam Ayaziz kəndimiz Azar aba Ayaziz kəndimiz Yurdum yuvam Ayaziz kəndimiz Yaşıl aba Ayaziz kəndimiz Gözəl olur səndə yay qış bahar Gözəl olur səndə yay qış bahar Yaşıl meşədi, ömrün nəşəli Sevirəm səni, gözəl kəndimiz Yaşıl meşədi, ömrün nəşəli Sevirəm səni, gözəl kəndimiz Təşəkkür edirəm, təşəkkür edirəm. Ha, Sadıq, biz bura... Abi kənddən gəlmişik yərə, indi-indi biz pulu görürük. Biz nə qaytarırsınız yenə o günlə? Bu sadəcə bir klasik, klasik idi. O klasika o mən dedim də, Babək prospektində sahib dəyəm, mebel salonu açayaq. Onun gəlmə, abi... Nə maz, mebel salonu mən... Əflatun müəllimə özəl. Özəl. Oy! Saç
başka mesela. Böyreyli Aflatun müəllim, İnsan gerek sağ içer, öz qəbrini qazsın. İnsan gerek sağ içer, öz qəbrini qazsın. O kadar yaxşılıq eyləmişsiniz ki, adam istəyir telefonuna adımızı ataya suyun. Ayak Batın müəllim, o qarlı havada, soyuqda insanın beyninə engel düşen kimi könlümüze düşürsüz pulumuz olmayanda. Denen ki, kapital az şirketi gelip oradan onu dikecekler. Bir ayda o evi təmin edip verecek size. Haa, biz o işin biz bazaranıyıq. Oğlum, da. Yığışmışıq Əflatun müəllimin başına. Yığışmışıq Əflatun müəllimin başına. Heç soyuq dəyməsin sizin başınıza. Başınıza. Ay Platon müəllim, ay Platon müəllim, bu zirvəyə gəlmişsiniz məşəqqətli yollarla. Şəkkətli yollarla arzım budur, o 10.000'i verəsiz bizə donlarla. Aman ayda divid ayab, duman salamat qal, sən salamat qal, Ceyran salam. Ha. Afsi başını işe. Füsü Allah xeyir versin, davam. Matkal yar salamat kal, duman salamat kal. Tamam da. Gelsin, gelsin. Sen de 10 min iddia, düz de 10 min söhbət iddia sen. Tamam, ben. Sonra getiririz, siz devam edin. Duman salamat kal, sen salamat kal. Əflatun müəllim salamat kal, salamat kal, salamat kal. Burada 10 min lira, açsın. Yaşı, acdığınız adım varsa ye, çörek satayım. Yaşı, harada ne taptın, ye. Hah. Əflatun müəllim. Bunu hiç kim eləməzdi. Ha. İnanın. Bu dəqiqə əlim ayağım tutuyor sevinçdən. Bilmirəm, sizə dayı deyim, əmi deyim, ata deyim, böyüyüm deyim. Ənkə böyüyüm deyim, nə deyim? Ən gözəli yana xeyrxalq. Xeyrxalq. Müdrik, yani ürəyi açıq. Dəstək olan. Yaxşı. Saybaq ehtiyac yoxdur, Əflatun müəllim, sizin... 10 min sağ lazımdır, düzdə. Bəli, elə danışdıq. Belə danışdıq ki, yana... şey olan kimi onu satasan, qızıllar. Gətir mənim borcumu. Mən o qızılları alıram da. Necə? O qızılları satmışlar. Bəli. Mən alıram da onları. Həm də vaxt içində Lombarda getdi, yağışda zadını. Mən qoyaram sən yağışa düşəsən. Bəli. Verir mi o qızılları? Bəli. Mən... əslində burada... Əflatun müəllim, hani 10 mindən çoxdur, 17 min. Nədən? 17 minə yaxın. 17 min verər, onda problem yox. Ha, bir dənə zəng edim, gəlsin. Bir dəqiqə. Yox, mən danışmam. Həyat yoldaşımdan hələ danışmamın xəbəri yoxdur. Ailəyə soyuqluq çək.
xanımla danışayım. Ondan sonra hər şey. Çünki Lombard kimi oldu, Aflatun oğlum. Mən özümü Lombarddakı kimi hiss elədim. Eyni havada ona görə məsləhətdaşa yenə deyərəm də. Yox. Çox təəssüf edirəm. Neynisən? Təəssüf edirəm. Yaxşı olsun. Ümumiyyətlə həftədə 3 dəfə onu eləmək yaxşı idi. O deyir, bədəni də gümrə saxlayır. Yaxşı belli. Siz də səsiniz beynimə düşdü. Siz gedin. Çox sağ olun. Vika ilə biz dərddə şey edək görək, nə arıq, nə edirik. Xoşbaxt. Belə bir şey deyək. Mən sadəcə sənə 100 verdim. Düzdür, gəldin oxudun, 100 verdim. Düzdür. Bəli, bəli, hə, bəli. Çox sağ olun. Gəl o keçən dəfəkini, mən sayır bir iki, onu yada sal, mən onu sonra verərəm. O 100-ü, elə bir ki, o günkü, büyünə hesafla da. Keçən dəfə verdiyiniz o 100-ü. Ay, onda o keçən dəfə verdiyiniz... Onu verəcəm. Onu keçən dəfə vermişsə axı. Hə, da onu büyünə hesafla da, bu dəfəki hesafla. Bəs o keçən dəfə boş... Onu verəcəm mən sadəcə. Onu verəcəm. O boş qalır da bizdə. Bəs bu gün siz mənə nə verəcəksiniz? Keçən dəfəkini də. Keçən dəfə verdiniz də, bəs bu gün nə verəcəksiniz? Yox, keçən dəfəkini bu günə hesablayırıq. Bəs gəl, bir gəl, böyle bir şey deyim. Spor eləməyək. İki nəfər üstünü düzdürsünüz. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. Tut bunu. Adama 500 çıx. Təşəkkür. Çox sağ olun. Hə, pandemiya. Pandemiya, korona. Zan, sağ olun. Telefonu açıq qoy. Bəl. Tugay adı bir oğlan sağ Zəhvir adı. Türkdür, bilin. O pulu ona verərsən. Yaxşı. O elə bir ki, aeroportdan düşəcək 2-də. 3-də pulu səndən yox. Sən yatma da, yaxşı. Bu gecə 3-də olacaq, ablam. 3-4 işləmiş 15 dəqiqə. Hər ehtimala qarşı 4-də kimi mən gərək yatmam da. Hamısı ona veriləcək. Hamısı, birə-birə. Varın sən əvvəl 500 qoy, mən sonra sənə verərəm də 500 manat verərəm. Balamın canı yoxdur, mən qızılları satıram. Evet, canı sağ ol. Amma satsam o qızıl alardım, öyle yox. Siz mənə buradan bugünkü pulumu verəcəksiniz? Tamam, tüm pulunu mən sənə aldım. Səxavət müəllim, necəsiz? Ay, Ədalət müəllim, xoş gördük sizi. Necədir vəziyyət? İşlər biraz ləngir, amma narahat olun, iş gedir yəni. Mən də qanamıyımda. Siz bir tərəfdə məni sıxırsınız, amma unudursunuz ki, mən 8 illiyinə atamam orta məktəb tutarmışam. Bu buydu, Upside mağazası sizin qulluğunuzdadır da. Bak, ürəyin hansı kitabı istəyir, hansı dəftər istəyir götür. Özü də burada, 4 kitab alırsan, 3-ünün pulunu verirsən. Biraz gözlərim zəifli, bir də ağırdır da, o qədər kitabı gəzdirmək. Gör, nə qədər iş var burada. Heç narahat olun. Bizim İzə Nəşriyyatının istehsal elədiyi kitablar var. Nə gözü ağrıdır, nə də ağırdır. Mənə görə narahat olun, mən işin üstündəyəm sahabətlər. Əlaqədəyim, əlaqədə. Batsa bir çubuk olsun. Bu oxuyardır da, deyirəm. Xoş gördük, Səxavət müəllim. Oh, necəsiniz? Salam, necəsiniz, Ədalət müəllim? Sağ olun. Kefiz əhvalınız. Nə xəbər var? Əhvalımdan hiss olunmur. Hə, yaxşı xəbərlər var. Biz sevindik. Artıq pis günlər geridə qaldı, Səxavət müəllim. Sizin deyirlər o, hansısa verdiyiniz bir nəzir Oxsanaya keçdi deyirlər. Hə. Bəli, o insan gəldi artıq sizinlə çalışıb. Təki. Qısa müddət ərzində bütün o keçmişinizi unudursunuz. Yeni xoşbəxt günlərə qanad asacaqsınız, Səxavət müəllim. Təki, al da bunu da. Al, mənim də canım qurtarsın. Qardaş, o pul neçə vaxtı yatır onda. Mən də dükkanımı böyütmək istəyirəm, işlər görmək istəyirəm. Qətiyyən narahat olmayın. Artıq etibarlı əllərdəsiniz. İnanın, mən sizə sadəcə lazım olan vəsaiti söz vermişəm. Amma mən onu araşdırdım. Həmin o Zabulov Knyaz Zabulovunun elə əməllərini aşkara çıxartdım. Özüm-özümə söz vermişəm. Burada artıq sizdə bir şey yox. Onun ağzının içindəki çeynədiyi saqqızına, geyindiyi corabına kimi onun ayağından çıxartdıracam. Gözünüzün qabağında onu ağladım, siz də baxın. Ağlat. Narahat olun. Ağlat qoyub mən də qoyub, baxım, heç bir az ürəyim soyusun. Qardaş, mən heç kimə pisliyə eləməmişəm. Məni tanıyanlar tanıyır. Bax, bu Knyaz gəldi, mən deyir ki, qızımı ərə verirəm. Pulum yoxdur cəhiz almaya. Mən xaiş eləm, pul verir. Mən nə bilim, qızının barmağındakı üzüyü çıxardırdılar, nişanı qaytarırdılar. Qardaş, mən pulu verdiyim, qızını köçürtdü. Qızının uşağı oldu. Həmin o uşaq, yəni nəvəsi ücəy məktəbə gedir. Qardaş, mən pulumu vermirlər. Ver, utar da. Mən bu qədər iş görmüşəm. Bu da pul vermişəm. Bir söz deyim, Səxavət müəllim. Bəli. Qanunu kənara qoysaq, bu elədiyiniz söhbət kişi söhbətidir. Yəni, iki kişiyə pul verər, iki kişidən pul alar. Ə, onu verdim, barmağından üzüyü çıxartsa, bunlar artıq şeylərdir, heç qədər səxudmə. Nətər? Yəni, qanuna qalandı ama, bu sizin hüququnuzdur. Bəli. Bəli, sizin başınıza iş açıblar, sizi incidə bilər. Əslində, bunun mənəvi təzminat tərəfləri də var. İş gedir, heç nədən narahat olmayın, biz məhkəməni udduq.
Ay sizi təbrik edirəm mən. Bütün sizə olan borc ay ba ay ödəniləcək. Doğru mu? Və siz heç yana getməyəcəksiniz. Knyaz Zabulov, Knyaz Zabuloğlu. Sizin ayağınıza gələcək irəliyən 5-3 dəqiqə içərisində. Mən sizə təşəkkürümü bildirəm. Öpürəm sizi. Bu lazım deyil. Başınızdan sadəcə təşəkkür bildirə bilərsiniz. Əladır. Çox oldu. Çox. Müəyyən qədər. İşimizi görürük. Narahat olmayın. Çox sağ olun. Mən o qədər sevindim. Haradasa. Bax elə indilərdə Dədəd uzun nəfəsini hiss eləyirəm, yaxınlaşır. Qolunuzda saat yox idi axı. Vəkil hissiyat. Buyur. Aha, gəldi. İndi görək, indi nəğmə oxuyacaq. Yaxınlaşır. Xoş gördük, Knyaz müəllim. Biz qanun çərçivəsində danışırıq. Heç kimi sıxmır. Hər şey qanunla, hüquq yolla həll olunacaq. Ah, Knyaz! Nədir, ha? Nədir yenə də gizlənə o meşə çaqqalı kimi gəlirsən? Ha? Bu vəkilə görə səni dinləmirəm ha. Əsl o meşədə o kaftar var, kaftar. Leşgən kaftar. Onlara oxşayırsan. Səbirlə. Çaqqal və kaftar ifadələri işlətmək olmaz yəni bu. Yox, mən onu əsəblərimi cürovlaya bilmirəm deyirəm. Yəni olmaz. Knyaz müəllim, görürsüz? Mən qanun tərəfdarıyam. Olmaz. Sadəcə olaraq. Cinayət məcəlləsini aparıb çıxartmaq lazım deyil. Qısa konkret sözünüzü deyin bir-birinizə, sonra keçək. Çıx, get xaricə. Biz də bilək ki, getdün, öldün, itdün. Hət çəkək üstündən də. Səxavət mənim. Deyir sizi, çıx, get xaricə. O, mümkün deyil artıq, çünki sizin vəkiliniz var. Mən onun şəxsən xaricdən çıxışına qadağa qoydurmuşam. Bəli, mümkün deyil. Onsuz da mən xarici pasportumu zala qoyub pul götürmüşəm, ehtiyac yoxdur. Vay. Şəxs işinizdir. Sənin şəxsiyyətinə. Xarici pasportumu zala qoyub götürməyəm. Yoxdur, onu sən. Mən partiyirdə mən. Biz kişiyə borç verər, borç alar. Kişi ağzı uyaqla ki, kişi. Sən kişildən danışma, ki, sənə aid olmayan şeydən danışma. Kişi, buna bax. Yaxşı. Adamın kişiyə borcu var. Adamın nə ehtiyac var ki, vəkili çağırmağa? Ehtiyac yox idi. Mən nə vaxtsa qaçmışam mı? Aradan mı çıxmışam? Nə vaxt demişsən ki? Heç mi yoxdur. Nə vaxt demişsən ki? Knyaz haradasan, gəl söhbət edək, bu borc masası həll edək. Təpəs üstə gəlmişəm. Nə qədər söyüşdən söymüşsən, axıra kimi dinləmişəm səni. Advay verməmişəm, demişəm ki, evi yox. Qoy desin, qoy desin. Bəcə rahatlaşır. Kontrolu qutarıb, abrat yığmışam, demişəm ki, Səhət müəlliməsə yarımçıq söyüşümüz qaldı, demişsən. Amma sən bugün vəkilə müraciət eləməməlidir. Vəkilə mən səni indi tanıdım. Həbi yox, ver əliyə pulu. Knyaz müəllim, fikirləriniz bitdisə, mən balaca bir xatırlatma eləyim. Sizin, bax bu əyri bığla cəmiyyət arasında çaşqınlıq yaratdığınız üçün 26 noyabr 1337-də məhkəmə prosesində dəvət olunursunuz. Bir dəqiqə geciksəz növbəti bir iş açılacaq təzədən. Bir də siz nə əcəb indiyə kimi cərimə meydançasına aparmadılar? Niyə üçün? Çünki cəmiyyət içində belə periodoklu bığla fırlanmaq olmaz. Və ər özünüzün də deyilsə, bu əlavə olaraq cinayət işi açılacaq. Bunlarla danışdılar, mən pulum qaldı bir qralda. Yox, sadiyyət yoxdur. Sadəcə mən demişəm, hər tərəfini sıxışdıra bilmə adamı qanunla. Məhkəmədə tutdu məni, problem yoxdur. Aybay pul verməmsən, verərəm pulumu. Söhbət bağlanar gedər. Zəhmət olmasa, uzatmayaq. Şəxsi məsələlərdir, artıq bitib, keçmiş qaldı keçmişdə Səxavət müəllim. Üzünüz gülsün, zəhmət olmasa Səxavət müəllimə satacaq məbləği ilk ayı ödənişini eləyin. Aybay, mən sağa gətirib ödənişimi eləyəcəm, borcumu da bağlayacaq. Ay bayı da gətirsə mən pulumu versin, qardı getdi qardaş. Mən dükkanımı böyütmək istəyirəm. Qol çəkin. Tamam. Bir. Buyurun. İki. Üç. Dört. Beş. Altı. Altı. Aa, bir dəqiqə deyən nə? Ay vəkil, sən nə danışsan, ha ki? Bunun mənə 60 min borcu var. 6 manat nədir? Hər ay 6 manat ödəniş olacaq. Yəni biz araşdırdıq. Müəllimin əlində, yəni adını olan mülklərin siyasını elə bir siyahı əldə edə bilmədiyim üçün adamın, yəni qanunvericilik də onu deyir, imkanı buna çatır, özü də sıxılmamalıdır, çünki o da bizim yayınmayın. Sıxılmadan ödəyəcəyi məbləğ, əslində 5.98 idi, sağ olsun, böyülük elədi Knyaz müəllim, 6 manata bağlıdır. Var veririk. Bəli. 6 manatdan. Həy, siz məni, siz məndən məzələnirsiniz. Mən bilmirəm, sən mənim vəkilimsən, onun vəkilimsən. Əşi, 60 mini, yəni böləndə, bu 833 il mənə bu 6 mat pul verməlidir. Mənim heç bunu kötüysən də görmür. Kim görəcək bunu? Əslində, Səxavət müəllim, biraz geniş düşünsəz, pulu yox, gələcəyi düşünsəz, siz gələcəyə evlatlarınıza nəsil və nəsil sərmayə yatızdırırsınız. Bu dəqiqə verirsə, o pul dağıdacaqsınız siz. Zəhmət olun, təhvil alın.
Berk glukoza tek demetti.